Yağış sakitləşəndən sonra Bakının şıltaq küləkləri əsməyə başlamışdı. Onların vıyltısından köhnə salın kanalları kəsmələri fit çalır, hündür ağacların gövdələri ağır və təməl rəqslərinə başlayırdı. Kürəçli havada Bakı sakinləri başlarını aşağı salıb içlərinə doğru yığılır, gözlərini qıyır və hündür dağlarda yaşayan çinlülərə bənzəyirdilər. Amma bu davamlı küləklər bir tərəfdən də insanları daha çox qabağa tələyir. Təmbəl-təmbəl hərəkət edən piyadaları yuxudan oyadıb yeni fətrlər və çalışqanlığa yönəldirdi. Mən pəncərədən küçəyə boylanır və bu adamları seyr edirdim. Artıq mələyin varlığına öyrəşmişdim və məni çox qəribə bir his bürüyürdü. İndi aşağıda gəzən insanların birisi Allaha inanır, birisi inanmır, birisi duadır. O birisi mələklərin nağal olduğunu düşünür. Amma mən onların hamısını sübut edə bilərdim bu möcüzənin həqiqət olduğunu. Bu gün işə getmədim. Dağatlarla meleklə danışmağa çalışdım, amma heç nə alınmadı. Elə gözlərini mənə zəlləyib susur və səsimi dinləyirdi. Daha sonra ona yemək verməyə çalışdım. Bu da alınmadı. Onda mən fikirləşdim ki, yəqin mələklər yemək yemir. Amma bir neçə saat sonra qarnını tutduğunu, bilə içəridə nə isə bir şey axtardığını Mənə yazığı yazığı baxmaqsından anladım ki, acıdır. Sağlıq əziyyətlərimdən və 3 dəfə dükanə gedəndən sonra anladım ki, mələk ac olduğu anda ancaq süd içə bilər. Bəyaz, soyuq süd. Lapışı balası kimi südü tökdüyüm kasadan içir və arada iri mavi gözlərini qaldırıb mənim onu izləməmə baxırdı. Köhnə sevgilim məni atıb gedərkən unudduğu paltarı ona vermişdim. Qanadlarının arasından paltarı bir də hərcirib Onun bədəninə uyğun etmişdim. Ayaqlarımı quzaqlayıb oturacağı qısılmış mələyə öz hekayəmi danışırdım. Öz taleyimi, öz işimi, öz anamı, atamı. O da süd içir. Arada mənə baxır və gözəl gözlərindən suallar yağırdı üstümə. Amma mənim də suallarım var idi. Nə etməliyəm bu mələklə? Axı onu geriyə, göylərə qaytarmaq lazımdır. Deməli yarası sağalmalıdır. Yarası sağalan kimi onu geriyə dama qaldırıb usmasına kömək edəcəm. Amma içimdə bir səsdə deyirdi ki, mələyi heçsənə buraxmayım. Ona danışmağı öyrətdim. İnsanların içində yaşamağı öyrətdim. Amma görəsən o insanlarla yaşaya bilər? Hər dən də ağlıma gəlir düşür, zəngərləyin məscidlərdən birinə, televiziyalardan birinə bildirim ki, mələk tapmışam. Qoy bütün kanallar çəksin, bütün qəzetlər yazsın, qoy insanlar bilsin ki, doğrudan da Allah var. Onun mələkləri var. O yanan yəni, ümütsüz xəstələr, ən kasıb uşaqlar da sevinsin ki, o biri dünyada bizə cənnət və bu cür gözəl mələklər gözləyir. Axı bu mələk doğurdan da sübut idi. Allahın möcüzələrinin, nağıllarının, bütün insanlığın əsrlərlə görmədən inandığı bütün müqəddəs varlıqların sübutu idi. Mənim haqqım yox idi onu hər kəsdən yezdətməyə. Bəlkə də Allah onu qəssə Bakiyə göndərib. Bəlkə bu mələk bizim şəhəri ədalətsizlik bəs sərkinlikdən iküzlüyük və cahillikdən xilas etmək üçün göndərilib. Mənim suallarıma cavab yox idi. Onun baxışları da sonsuz, dərin suallarla elə sanki mənim suallarımın içində öz cavablarını axtarırdı. Necə zərif bir qız idi bu mələk. Necə incə və zərif, kimsəsiz, yarınlı və sakit. Getdikcə sanki onun gözəlliyindən daha çox ruhunun təmizliyinə vurulurdum. Mənim həyatımda heç va yaxşı qadın olmamışdı. Həm özündən razı tüklü, heyasız, qara səfət qızlar idi vurulduğumu gözəlsələr. Birinci öpüşə görə məndən minimaltı nişan üzüyü tələb edən qızlar idi mənim sinif yoldaşlarım, qrup yoldaşlarım və iş yoldaşlarım. Doğrudan da bütün o yoldaşlar mənim uzun həyat yolumun sadəcə daşları idi. Yolun kənarında mənə lazım olmayan yoldaşları idi həmin yoldaşlar və belə birdən otağımdakı pəncərədən çırpıntı ilə açdı və pərdələr qalxıb şaxtalı havanı içəriyə süpürdü. Bu səs və bu mənzərədən qorxan mələk qanadlarını açıb yerindən sıçradı və mənə tərəf tullanıb qucağıma qısındı. Məni bəşkür qucaqlayıb gözlərini yumdu. Mən də onu qucaqlayıb başını sığalladım. Gümüşü saçları sinəmə tökülür, qızıl görətli başı məni gözəlləndirirdi. Deməli o artıq mənə güvənir. Deməni anlayır ki, mən onu xilas etmişəm. Başa düşürdü ki, mən yaxşı adamam. Mənim üçün bundan gözəl təsəlli ola bilməzdi bütün günahlarımın qarşısında. Dünyaya enmiş yeganə mələk mənim qucağımda rahatlıq tapır. Mən artıq 100 yüz qərar vermişdim. Ona kömək edəcəm, qanadlarını sağaldacağam. Günlər keçir, mən arada işə gedir, onu evdə bağlayır, gələndə süd və yeni sarıqlar alır və divanda yatmağı öyrəşirdim. Əslində həyatımda o qədər şey dəyişməmişdi mələk gələndən. Həmişə kimişə gedir və gəlirdim. Sadəcə aldığım sürdlər və işdə fikrə getdiyim dəqiqələr artmışdı. Nəfər gün var idi deyərək çıxılardan sadəcə mənim evimdə mələk var idi. Göydən düşmüş yaralı bir qız. Mavi gözlü, gümüşü saçlı mələk. Günlər keçirərək ki, ət dayanmaq bilmirdi. Hiss olunurdu ki, bu şimal küləyi özü ilə qalın qara buludlar gətirəcək. Bu buludlar da yağışlar ya da qarlı günlər başıya miras qoyub canıba üzəcəyi. Heç xoşum gəlmirdi Bakının küləyindən. Nəyindən xoşum gəlirdi, küləyindən də gəlsin. Bakı böyüyürdü. Binaları, pulları, əlaqələri Bakı meqapolisə çevrəlirdi və Bakının insanları cilvləşirdi bununla. Bu qədər bahalı maşın, bu qədər varlı adam, necə bölüşəcəkdi bu kasıbların çiyinini? Bu kasıbların kürəyinin nəcə varlı tapdalaya bilərdi görəsən? Bakıda iki cür insanlar var idi. Heç nə etmədən hər şey olanlar və hər şey edərək heç nə olmayanlar. Mən yəqin ki, bu bölüşmədə ikinciyə aidd idim. Mənim heç nəyim yox idi. Bir otaqlı kiçik Stalin kamı çıxmaq şərtilə heç nəyim yox idi. Sadəcə 40 il müddətində 8 saat işləmək borcum var idi bu dövlətə. Nədir ki, yavaş-yavaş 40 ilim keçər. Qaram pensiyaya, başlayıram yaşamğa. Amma mələk mənim düşüncələrimdən çıxmır. Demən içimdə bir sıxıntı keçirirdim. Durulurdum getdiyici onu. Hər evə qayıdanda açarın səsinə dəhlizə çıxan, mənim ağ körnəyimdə mətbəxdə gəzən, pəncərədən səmaya baxıb dərinlən ah çəkən, hərdən çox nadir vaxtlarda ərindən tutan və mələk. Mənim mələyim, gözəl mələk. İnanılmaz gözəlliyə sahib, tər təmiz ruhlu ində heç bir fikir olmayan başira bir mələk. külək saçlarımı dağıdır və bazarlıqdan daşıdığım torbaları yelləncək kimi yellədirdi əlimdə. Bu gün mələyə hədiyyə almışdım. Bu kiçik yun papaq idi və ağ yun çorablar. Yəqin ki ona soyuqdur bu küləkli havada. Az qalıb qanadı sağalan kimi onu dama çıxaracam və icazə verəcəm ki uçsun. Əgər uçub getsə bu onun öz seçimi olacaq. Əgər qalsa, məni dünyanın ən xoşbəxt olanı edəcəkdi. Mən ona verirdim bu seçimi. Amma mənim müştərim onda olmaya bilərdi. Axı mən sadəcə bir insanam. Adi, sıradan bir insan. O isə mələk. Onun düşüncəsi, hissləri, həyatı dərk etməsi bizdən qat-qat yüksək ola bilərdi. Büləzibilliklərdən qəzet və zəmbil parçalarını sovurub göyə qaldırır. Başının qollu budaqlı ağaclarına ilişirdi. Şirəkəşər şəhərinin adi, ən sıradan mənzillərinin birində bir oğlanla bir mələk üzbəyüz oturub bir-birinə baxırdı. Necə şirin idi bu qız-çığaz, əyinə böyük olan köynəkdə, yum papaq və ağ çorablarla. O böyük qanadları o qədər gözəl idi ki, bəzən onun üzünü, gözlərini unudur və ancaq qanadlarına tamaşa edirdim. Bu cürə gözəl mənzərəyə baxdıqca keçmişdə sevdiyim, vurulduğum qızlar yadıma düşür və nə qədər adi və çirkin olduqlarını anlayırdım. Özümə dolunun yanında baxanda hiss edirdim ki, bir pillə aşağıyam. Bir varlıq kimi, bir insan kimi, bir şəxsiyyət kimi. Axı biz insanların içi kin və paxıllıqla doludur. Axı biz insanların içi kin və paxıllıqla doludur. Özümüzdən yaxşı adam gördükdə belə istə fikirləşirik ki, biz ondan yaxşıyıq, biz ondan gözəliyik. Hər bir oğlan, hətta boks çempionunu görəndə belə düşünür ki, çox asəbi halda dalaşsalar o çempionu belə üstə yıxa bilər. Ən əybəzər qız gözəl bir qadını görəndə də içində fikirləşir ki, bu qadın gözəl olsa da mənim ürəyim daha təmizdir. Yəman daha ehtiraslıyam ya da daha maraqlıyam. Biz insanlar həmişə bizdən üstün insanları aşağılamaq üçün bir şeylər tapa bilərik. Amma bu mələyin qarşısında sanki dilim ağzım tutulmuşdur. Heç bir şübhə, heç bir ustu yox idi içimdə. Əksinə, cəlbi bilirdim. Bu mələkdir, möcüzədir və məndən təmizdir. Mənnə günahsızdır. Bunu üçdən qəbul edəndə, onu məndən daha yaxşı birisi olduğunu qəbul edəndə içimə qəlibə bir hiss gəldi. Bəli. Bu qarşılıq gözləmədən, heç bir səbəbə və nəticəsi axtarılmadan hiss etdiyim sevgi hiss idi. Sadəcə sevmək, uzaqdan sevmək, toxunmadan, onu istəmədən sevmək. Bir-bir keçmişdə sevdiyin qızlar yadına düşür və anlayırdım ki, bu qız onların heç birisinə bənzəmir. Axı onun nə mənim atamın harda işləməsi, nə pullar, nə qızlar maraqlı idi. Onun üçün fərqi yox idi, mən nə dərəcədə yaraşıqlıyam, ya çirkin, boyum uzundur, ya qəssə, hansı maşını sürürəm, hansı dilləri bilirəm, hansı ölkələrdə gəzdirəcəm onu. Məleyə bunların heç birisi maraqlı değildi. Onun gözlərinə baxıb və anlayırdım ki, o belə deyil. Onun baxışlarında sevgi, hörmət və qürur hissi görürdüm. Kimliyimdən və necəliyimdən asılı olmayaraq, sadəcə insan olduğuma görə, Allahın yaratdığı varlıq olduğuma görə mənə hörmət edirdi. Bəlkə də bunlar ancaq mənim ağlıma keçən fikirlər idi. Amma onun gözlərinə baxanda, onlardakı o parılaq işığı görəndə anlayırdım ki, bu qız çox təmiz və çox yaxşı birisidir. Günlər çox sehirli keçirdi mənim üçün. Artıq bir həftə olardı ki, Mələk evimdə yaşayırdı işə getmirdim son 2 gün. Ona görə həmişəkindən biraz gec qayıtmalı olmuşdum. İşlər üst-üstə yığılıb qalır, mənim həyatım isə Mələyin yanında paralel bir dünyada davam edirdi. Sanki çox həvəssiz və soyuq idim Mələkdən kənarı hər şeyə qarşı. Evə gələn kimi hər şey onundur və yalnız Mələyə tamaşa edirdim. Evdən gedəndə də onu yenidən görəcəyimi ana düşünürdüm. İnsanlar isə qarışıq kimi işləyir, öz aləmlərində hansısa vacib məsələləri həll edirdilər. Amma mən bilirdim ki, bütün onların bu rəqəmləri, planları, şahvuzları hamısı boş-boş şeylərdi. İnsanlar bir anlıq belə dərindən nəfəs alıb həyatlarına kənardan baxmaq, bir canlılığın ə üçün yaşadıqlarını anlamaq istəmirdilər. Qapını açanda narahatlıq gəldi içmə. Axı həm piça açarının səsinə dəhlicə çıxardı. Görəsən nə oldu mələyə? Tez sorbaları yerə qoyub yataq otağına keçdim. Ayaqlarını qucaqlayıb sıxılırdı. Gözlərini qıyır, ağzı büzülür, çütrəyirdi. Mən ona yaxınlaşıb nə baş verdiyini öyrənməyə çalışdım. Amma danışa bilmirdi. Susur. Yazıq gözlərini mənə qaldırır və sanki ağlayırdı. Tez onun arxasına keçib qanadına baxdım. Aman Allah, onun qanadı qanamışdı, yarası açılmışdı deyəsən. Sarğıdan qan yatağa sızır və yerə tökülürdü. Çox qan itirirdi. Axı niyə bel olub? Mən ki hər şeyi düzələmişdim. Bəlkə də səhv eləmişdim. Tibbiən o qədər də yaxşı başım çıxmırdı. Am məmnun idim ki, bu sadəcə kiçik bir cızıqdır. İndi isə bu mənzərəni görüb özümü dünyanın ən alçaq adamı hiss edirdim. Mən necə bu qədər diqqətsiz ola bilərdim axı? Am onu həkimə də apara bilməzdim. Qorxurdum onu insanlara göstərməkdən. Özge insanlara göstərmək olmazdı onu. Çox düşünmədən telefonu qaldırıb evə zəng etdim. Anamma, atama çoxdan zəng eləmirdim. Axı mən böyük qardaşım kimi deyildim. Onların istədiyi oğul, onların düşündüyü həyat tərzilə yaşayan. Onların kiçiyi Allahlar kimi zəzcığı alın yazsıyla hərəkət edən böyük qardaşım kimi olmamışdım mən. Onun kimi pəncəkli, qalstuklu, nişanlı, toylu vərvadı hamilə değildim mən. Ona görə məni rahatca evdən aralamışdılar. Bizim böyük evimiz var. 3 mərtəbəli həyətində 2 cipli. Anan da, atam da həkim idi. Onlar artıq uzun illərdir dövlət xəstəxanalarından birini ələ keçirmişdilər. Və bu bütün ailənin xoşna gəlirdi bir zaməndən başqa məndə zə bilmirdim. Onların Azərbaycanla dar düşüncələri və adət-ənələrinə. Həmişə sıxılırdım və həmişə hər şeyə özüm qadir olmaq istəyərdim. Ona görə mənə bu köhnə evi, daha doğrusu atamın Əli Harama batmadan babamla qalan evi vermişdilər. Daha doğrusu, mən bu evi özüm istəmişdim. Onlar mənə mərkəzdə yeni tikilmiş binalardan birində ev söz vermişdilər. Amma mən babamın mirasını onların haram pullarla qazandığı evə dəyişə bilməzdim. Həqiqətə çox sentimental doğulmuşdum 21-incisi üçün. Amma mənim vicdanımın öz kodeksləri, öz qanunları var idi və mən ancaq öz vicdanımın səsi ilə hərəkət edirdim həmişə. Valideynlərim azaldığımı və seçmə hüququmdan alıb mənə bahalı maşın və qohumlardan birinin qızı ilə nişanlanmağımı istəyirdilər. Mən isə azad həyat və alın tərə ilə qazandığım ruzunu seçdim. Amma bu gün, bu gün onların çöməyinin həqiqətən ehtiyacım var idi. Atam cərrah idi. Hənda yaxşı həkim idi. Onları bura çağırsaydım, onlar mələyin qanadını sağalda bilsəydi. Kaş mənim dediyim ərazlaşsınlar. Kaş hər şey alınsın. Mələk gəmli gözləri ilə mənə baxır və sakitcə muzuldanırdı. Onun ələnincə səsi var idi ki, bu lap uşaq səsinə bənzəyən zərif qadın səsi idi. Nəcə də gəribə idi. O qız olsaydı yəqin ki 20 yaşları olardı. Necə cavan və təmiz mələk. Mən axı valideynləmə bunu necə başa sala bilərdim? Onun mələk olduğunu necə deyəcəktim onlara? Bəlkə də heç nə deməsəm yaxşıdır. Sadə deyim ki, yaralanmışam, mənə kömək lazımdır. Ana, anacan, atan da götür, gəlin mənim yanıma. Deyəsən yaralanmışam, ana. Deyəsən bıçaq yarasıdır. Nə cis göndərəcəyəm sizdən? Amma deyəsən yaramazlıq və qanaqma dayanmaq bilmir. Bu zəng bəs etmişdi ki, 15 dəqiqə sonra atamla nam qapının ağzında dayansın. Düz tapmışdım. Onlar mənim çağılandığımı eşidib, heç bir kima bura çağırmayıblar. Söz söhbət olmasın deyə özləri gəliblər. Onlar qapının ağzında durub mənə baxır. Mən onları qucaqlayıb təşəkkür edirdim ki, mənə darda qoymayib gəldilər.